Real'dasınız. Milli müstəqillik, azadlıq uğrunda mübarizəyə gedən yolun simvolu sayılan 20 yanvar hadisəsinin 31-ci il dönümü qeyd olunmaqdadır. Və ziyarətçilər öz ziyarətlərini həyata keçirirlər. Qeyd eləyək ki, 20 yanvar hadisəsi eyni zamanda bizi zəfərə aparan yolun bünövrəsidir. Elə mənim də yanımda bu zəfərin qəhrəmanları, igidləri dayanıb, onlar da digər vətəndaşlar kimi 20 yanvar şəhidlərini ziyarət eləməyə gəliblər. İstərdim fikirlərinizi bölüşəsiniz. Biz eyni zamanda bugünkü müstəqilliyimizi, zəfərimizi 20 yanvar şəhidlərinə borcluyuq. Allah bütün şəhidlərimizi rəhmət eləsin. Mən bir qürur hissi ilə valla inləyənə qədər nə qədər gəlib ziyarət eləmişik. Hələ belə bir doğum hisslər olmayıb bizdə. Bugün qələbə ilə gəlmişik biz bura. Tək bizim qələbəmizdir, bütün Azərbaycan xalqının qələbəsidir. Özünüz harada döyüşmüşsünüz, harada iştirak eləmişsiniz, hansı döyüşlərdə? Füzuli istiqamətində olan döyüşlərdə iştirak eləmişik. Yəni orada bir qəhrəmanlıq göstərmişsiniz, şücaət göstərmişsiniz? Qəhrəmanlıq da göstərmişik, şücaət də göstərmişik. Əlimizdən nə gəlirsə bu vətənə əsirgəməmişik. Yenə də nəsə olsa, yenə də bu dövlətin ordu sıralarında yenə də müzəffər olaraq durmağa hazırım. Aydın, çox sağ olun. Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə şəfa diləyirik, bu qədər. Siz harada döyüşmüşsünüz, harada iştirak eləmişsiniz? Xocavənd istiqamətində, Xocavənd istiqamətində gedən döyüşlərdə. Bu 20 yanvar hadisəsi həm də bizi müstəqilliyə aparan, zəfərə aparan yolun bünövrəsi oldu. Nə deyə bilərsiniz bu haqda? Bu haqda yenə deyə Allah şəhidlərimizə rəhmət eləsin. Bu bizim qələbəmizdir. Bəli, bu qədər. Sizin fikirlərinizi öyrənərdik. Mən bura gəlmişəm bugün. Allah bütün şəhidlərimizə rəhmət eləsin, ailələrinə səbir versin, qazilərimizə Allah kömək olsun, qanlara da can sağlığı. Qələbə bizimdir və mən bura gəlmişəm. Prosto bu hissiyyətlə, bu sevinclə gəlməmişdim bura. Çünki bugün başqa sevinclə gəldik. 30 illik həsrətə çünki son qoyuldu. Mənim kimi də bütün Azərbaycan xalqı, Azərbaycansı fəxr edir, sevinc duyur Azərbaycan milləti üçün. Mən yenə də fəxr edirəm. Çünki Azərbaycan xidmətini, Azərbaycan ordusuna yəni bacardığımı qoymuşam. Və qoymalıydım da, çünki Azərbaycan millətiyəm. Siz həm də bir qazisiniz. Harada yaralanmışsınız? Hansı döyüşlərdə iştirak eləmişsiniz? 28-i Füzulidən girdi, 10 gün orada olduq, sonra Cəbrayildən girdi, sonra Xocavənd, Qubadlı, Şuşada yüngülvarı yaralandım. Hər biriniz bizim fəxrimizsiz. Çox sağ olun. Sizin fikirlərinizi öyrənərdik, siz də ziyarətçilər arasındasınız. İlk növbədə Allah şəhidlərimizə rəhmət eləsin, qazilərimizə Allah can sağlığı versin. Bizim 20 yanvar hadisəsində olan şəhidlər bu müharibənin təmərin qoyulan şəhidlərdir. Onlardan sonra bütün nə qədər müharibədə şəhid olanlar var, Allah hamısına rəhmət eləsin. Biz bura həmişə gəlirdi, yad edirdi şəhidlərimiz, onlar heç vaxt unudulmur. Amma bu sevinclə, bu qürur hissiylə iki dəfə də gəlirik. Çox sağ olun, təşəkkür edirəm. Qeyd edim ki, hazırda bizlə müsahibdə danışan ikinci Qarabağ müharibəsində qəhrəmanlıq sənəlməsi yazan igid oğullarımız idi. 20 yanvar hadisəsi eyni zamanda 44 günlük zəfərin bünövrəsi kimi tarixə yazıldı. Və bir daha diqqətinizə çatdırım ki, Real Televiziyası olaraq Şəhidlər Xiyabanında çəkilişimizi davam etdiririk. Realı izləməkdə davam edin.